ATV mağazına onlarla verilişi bu dəfə uzun bir yol qət edib Alanya'ya üst tutdu. Türkiyənin Alanya bölgəsində keçirilən mühtəşəm film festivalının ən özəl görüntüləri ATV mağazin onlarla da. Azərbaycanın məşhur aktyorlarını, rejissorlarını və media nümayəndələrini bir araya Alanya Film Festivalı gətirdi. Azərbaycan, Rusiya, Belarusiya, Ukrayna və Estoniyanın təmsil olunduğu festivalın açılışı qırmızı xalı ilə start götürdü. Xalq artisti, sevilən aktyor və Azərbaycan delegasiyasının rəhbəri Fəxrəddin Manafov, qırmızı xalı üzərində həyat yoldaşı Vera Manafova ilə bərabər addımladı. Azərbaycan Cümhuriyyəti xalq sənətçisi Fəxrəddin Manafov və onun hər zaman yanında olan eşi Vera Manafova. Bəli, yoldaşımla buradayım. Azərbaycandan 4 film gəlib, 4-ünə də böyük məmnuniyyətlə nəinki baxıb, hətta İçəri Şəhər filmini rus dilinə tərcümə eləyib. Azərbaycanın bu mötəbər festivalda iştirak etməsinin səbəbkarlarından olan Fəxrəddin Manafov 5 ölkənin təmsil olunduğu Alanya festivalının uğurlu nəticələrindən də söz açdı. Şükürlər olsun ki, artıq 2 ildə Azərbaycan da qatılıb bu festivala. Festival bizlər üçün, Azərbaycan üçün də keçmiş Sovetlər məkanına daxil olan respublikalar üçün də çox vacib və bir araya yığmaq üçün böyük bir işdir. Alanya festivalının açılışında 5 ölkənin aktyorları səhnədə müxtəlif bacarıqlarını göstərib yüksək əhval-ruhiyyə yaratdılar. Əməkdar artist Mehriban Zəki canlı ifası ilə hər kəsə ofsumlamağı bacardı. Bilmiyorum nə haldayım, gidiyorum gündüz gecə, gündüz gecə, gündüz gecə, gündüz gecə, vay. Kəndimcə aktyor olan kəs hər şey əlindən gəlməlidir. Yəni Rusiyadan, Belarusiyadan, Ukraynadan gələn sənətçilərin hamısı instrumentlərdə də ifa eləməyi bacarırlar, oxuyurlar və hər şeyi bacarırlar. Niyə bizim sənətçilər bunu eləyə bilməsinlər? Fürsət tapıb Alanya'da görüntülədiyimiz sevilən aktrisamız Mehriban Zəki, ATV mağazinə onlarla ya xalq artisti Fəxrəddin Manafovun buralardakı məşhurluğundan da söz açdı. Sən demə yaraşıqlı aktyor heyranların əlindən Türkiyədə belə addım ata bilmir. Sizi inandırım, hətta Alanya'da onun hansısa bir küçəyə çıxanda hər kəs onu tanıyır, burada da onu tanıyırlar, burada da onu tapıblar, deyirlər ki, gəlin şəkil çəkdirək. Fəxrəddin müəllim bizim kinomuzun çox dəyərli, necə deyərlər, zirvəsidir, dağıdır. Onun burada olması bizə də böyük bir dəstəkdir. Sənətə gəldiyim andan, Yux teatrında onunla tanış olmuşam və ilk gündən onunla, ilk tamaşamdan, ilk filmimdən onunla tərəf müqabiri olmuşam və hər zaman onu bəzənində elə olur ki, elə filmlərdə və yaxud tamaşalarda elə olur ki, ondan kənar düşürəm.
Amma onun yoxluğunu hər zaman yanımda hiss edirəm. Çölçü bədii filmin baş rol ifaçısı, əməkdar artist Bəhruz Vaqifoğlu isə əməkdar artist Elza Seyidcahanın ifa sədaları altında göstərdiyi bu səhnə ilə aktyorları ifadə etdi. Ölkəmizin baxımlı kanalının hər an mədəniyyətimizi anbağın izləməsi bizim üçün də xoş oldu. Burada Çölçü bədii filminə görə təmsil olunuram. Arda-arda bir çox filmə çəkilən Bəhruz ilk dəfə olaraq qırmızı xalıdan keçdiyini etiraf elədi. Deyim ki, ilk dəfə də qırmızı xalıdan keçirəm. Düzdür, bir çox filmlərdə baş rolda oynamışam və qırmızı xalı həyəcanını həmişə yaşamaq istəmişəm. Amma artıq yeni-yeni bizdə bu dəb yaranır. Qırmızı xalılar sərdi. Zərif aktrisamız, əməkdar artist Gülzar Qurbanova isə Qırmızı Bağ filmindəki obrazına görə Alanya'ya təşrif buyurdu. Kino vurğunu olan aktrisa ürəyini kameramıza boşaltdı. Biz bugün Alanya'dayıq, çox gözəl bir şəhərdəyik və uluslararası kino festivaldayıq və burada çox müstəşəm filmlər göstəriləcək. Bizim də film göstəriləcək Qırmızı Bağ, Hilli Baba Səlimlinin Qırmızı Bağ. Ən başlıcası biz burada, bizi birləşdirən burada bir şey var ki, o da kinodur. Yalan da olsa, amma bu gözəl bir ümid verici bir yalandır. Qoy yalan olsun, amma əgər bu yalan bizi sevdirə bilirsə, bizi bu tənhalıqdan çıxarda bilirsə, bizə bu həyata başqa rakuslardan baxmağa icazə verirsə, nə gözəl ki, var olsun bu kino. Möhtəşəm açılışı ilə yadda qalan gecənin ardından 5 ölkənin məşhurları yol alırlar Türkiyənin ən gözəl istirahət bölgəsindən sayılan Alanya'nın gəzintisinə. Təminə və zaurla ürəklərdə tax quran sənətkar Fəxrəddin Manafovun gəzinti zamanı gözəl həyat yoldaşı Vera xanımla bu incə davranışı və əl-ələ kadrları da xüsusi diqqətimizi çəkir. Rejissorlar Şamil Əliyev, İlqar Safat və Mirbala Səlimov isə deyəsən indidən filmlərinin planlarını qururlar. Başqa festivallardan bir burada fərqi var ki, yəni hələ təbiətin özü həmin o istiliyi, yumşaqlığı yaradır. Sonra burada olmaqdan zövq alırsan. Çox təzə, çox maraqlı fikir gəlir bizə. Çox gözəl havadır, gözəl insan işləyir bu festivalda. İnşallah təzə film də çıxacaq biz. Okay, Şamil müəllim artıq yeni aktrisa da tapıb özünə. Burada rus əsilli. İndi düzdür, müəyyən söhbətlər olub. İndi kastinqə yəqin ki dəvət eləyəcəyik. Yenə biz Rukovadır. Ola bilər, ola bilər. Bunu sil kimi saxlayaq hələ. Bəli, bəli, düz eşitdiniz. Söhbət məşhur aktrisa və teleaparıcı Rusiyanın xalq artisti Sergey Bezrukovun eks həyat yoldaşı Irina Bezrukovadan gedir. Alanya'da qonaqlar üçün təşkil olunan gəmi partisində görüntülədiyimiz Irina Bezrukova deyəsən artıq özünü Azərbaycanlı tərəf müqabildə tapıb. Прекрасно, спасибо. В такой компании прекрасно отдыхает. Bəhruz Vaqifoğlu ilə rəqs edən Irina Bezrukova dörd gözlə Azərbaycanda çəkiləcəyi filmin ssenarisini gözləyir. Это пока идут переговоры, поэтому я не стала бы заранее ничего говорить. Я хочу прочесть сценарий вначале. Artıq layihə ortaya gəlib ki, biz bu layihədə inşallah gələcəkdə bir yerdə ola bilərik. Alanya'da gəmi gəzintisində qarşımıza canlı bir əfsanə çıxır. Yeli живая легенда. 43 yaşını qeyd edəcək. Məşhur, dillər əzbəri olan Yaralaş kino jurnalının yaradıcısı Boris Grachevski. Сентябре будет 43 годика. Мальчишки и девчонки. А также их родители.
веселые истории. Бам! В журнале «Ералла». То я вот был когда на открытии и сказал, что я объездил весь мир. Ну вот, я и жду теперь, меня позовут в Баку. Украина, Русия и Беларусь мешурларынан Азербайджана севги месажлары гелит. Сколько мне уже вот 55 лет, и я каждый раз ловлю себя на том, что я ни разу не был в Баку. Я столько слышал о вашем городе, я столько, ну как бы видел по телевидению, но это не считается. Мне хочется пройтись по Баку, поразговаривать с людьми, поесть вашу пищу. Ну, Баку, вот для меня Баку это Муслим Магомаев, Бюльбюль Оглы. Легенда есть, да. Это музыка, это песни, это все равно творчество. То, что нас здесь всех объединяет. Спасибо, дорогие. Вам тоже хорошего отдыха, наград. И нам всем мирного неба над головой. Ой, это самое важное, самое важное. Удачи. Вы мои золотые, я вас обожаю, я вас люблю. И ханум вас любит. Кече мешурларын рэкслэри вэ ифаларна. Ты самая вершина. Ты самая пропасть. Ты веская причина, чтобы от любви Rusiyanın xalq artisti Aristarx Livanov öz 70 illik yubileyini görün necə qeyd elədi. Canlı əfsanənin şərəfinə Fəxrəddin Manafov Füzulinin əsərini söylədi. Это Физули, это Восток. О, как я в доме горе одинок. И друга нет с кем поделиться мог. Соратники по битве слова исчезли. Царствия слова нет, порядка. Остались только мы с тобой вдвоем. Давай украсим пиршество вином. Я буду пить, ты только подавай мне. Я буду петь, ты только подливай мне. Alanya Film Festivalı Rusiya, Ukrayna, Belarusiya, Estoniya və bizim məşhurların mükafatlandırılması ilə başa çatdı. Спасибо вам, Alanya. Спасибо. Qırmızı Bağ, İçəri Şəhər və həddən artıq uyğunluq filmləri ilə təmsil olunduğu Alanya Film Festivalında yaşananlar.